Her bir insanın içinde daxili bir səfa var. Her bir olmasa da bir çox insanların içinde daxili səfa var. Her bir insanda o işleri görmək, ibadetleri yerine getirmək, yaxşı bəndə olmaq istedadı var. Bəzi vaxtlarda insanlar nahaqdan özlərini ittiham edirlər. Axı özü də səhv ittiham eləmək olmaz. Adam bəzən səhvən özünü ittiham eləyir. Eşidir üstün insanlar barədə, Allahın dostları, övliyalar barədə eşidir. Görür o elə insandır, baxır özünə deyir, mən nə pis adamam ki, mən belə ola bilmirəm. Mən deməli pis adamam. Halbuki diqqətlə baxsa, bunun da içində o potensial var, elə insan olmaq potensialı. Bunun da içində var. Sadəcə olaraq bu potensialdan istifadə eləmək üçün məharət lazımdır. Bunda çatışmayan cəhət odur. O bunda yoxdur. Dərhal insan özünü ittiham eləməsin ki, mən pis adamam. O arif, o mənəvi məqam sahibi olan insan bir yerə gedib çatıbsa, onda olan istedad səndə də var, özü o qədər də pis hesab eləmə. Sadəcə o onun yolunu tapıb, bacarıq əldə eləyib, məharət əldə eləyib, o hədəfə gedib çatıb, sən onun yolunu tapmamsan. O istedadı üzə çıxartmağın yolunu tapmamsan. Çoxu istəyir ki, bəndə ola bilsin Allaha. Çoxu istəyir ki, bəndəlikdən elə ləzzət alsın ki, heç kəs heç nədən elə ləzzət ala bilmir. Və həqiqətən də bəndəliyin belə bir ləzzəti var. Dadanlar bilirlər ki, Allaha bəndə olmağın elə bir ləzzəti var ki, heç bir adam heç bir işdən o ləzzəti ala bilməz ki, bunda ləzzət gizlənir. Və çox adam bunu eşidir və o ləzzətlərə qovuşmaq istəyir. Və içində də istedad var. Bir sıra məşqlər eləməlidir, bir sıra addımlar atmalıdır ki, o məharət bunda da yaransın. Sadə misallar çəkirəm ki, sözüm aydın olsun. Elə bil bir adam maşın sürür, öbürü də baxır ona. Gedib öyrənmir, deyir, mən bədbəxt adamam, maşın sürə bilmirəm. Bunun da içində o bacarıq var, sadəcə onu gedib öyrənmək lazımdır, məşq eləmək lazımdır ki, o istedad üzə çıxsın. Hamı istəyir ali dərəcələrə çatsın. Burada oturan insanların yəqin ki, hamı istəyir. Biz bu yola gəlmişik ki, yarımsıq getməyək, məqsədə çataq. Gəlməmişik ki, yarımsıq yolun yarısında qalaq. Hamımız istəyirik o dərəcələrə çataq. Və niyə çata bilmirik bu dərəcələrə? Səbəb bu deyil ki, biz hamımız pis adamlar oq. Kimdəsə olan şey bizdə yoxdur. O çatan, o məqama, məqsədə çatan adamlarda olandan bizdə yoxdur. Bu səhv yanaşmadır. Çox vaxt o istedadların hamısı bizim içimizdə var. Sadəcə yolunu bilmirik və məharət yaratmırıq özümüzdə. Dindarlığın da hər bir iş kimi qayda qanunları var, müəyyən qaydaları var. Hər iş kimi bunu da bacarmaq lazımdır. Necə, hər bir iş məharət və bacarıq tələb eləyir, dindarlıq istisna deyil, dindarlıq üçün də bu məharət və bacarıq lazımdır. Və bu məharəti özündə yarat, gör indi olduğun, malik olduğun xasiyyətlərlə haralara gedib çata bilirsən. Uzaqdan çox çətin görünür, yaxınlaşmaq lazımdır. Yaxınlaşırsan, öyrənirsən yolunu, görürsən bir o qədər də çətin deyilmiş. Və bu mövzu mənə elə gəlir həm burada oturan ibadət eləyən insanlara, namaz qılanlara, həm də qılmayanlara faydalıdır. İndi bu disklər yazılır, kimsə namaz qılmır, bunu dinləyəcəksə, mən elə düşünürəm ki, buna da faydası olacaq. Çünki uzaqdan onlar da bu işi çətin görür deyə yaxına düşə bilmir. Biz ki gəlmişik, bir yolun bir addımını atmışıq, davamını getmək çətin gəlir deyə gedə bilmirik. Ona görə bu hamı üçün faydalı bir məsələdir. Və bunu da müqəddimə olaraq bir nöqtəni də işarə eləmək istəyirəm nöqtəyə. O da budur ki,
Eğer insan yaxşı bəndəli eləməyi bacarırsa, o həm də düzgün yaşamağı bacarır. Düzgün yaşamağı bacarır. Bir insan bəndəlikdə müvəffəqiyyət əldə eləyirsə, o həyatında da müvəffəqiyyət əldə eləyir. Çünki bəndəlik deyəndə biz təkcə namaz, oruc nəzərdə tutmuruq. Bizim nəzərimiz Allaha bəndə olmaq, doğru düzgün yaşamaqdır. Və bir adam bunun yolunu bilirsə, həyatını düz yaşaya bilir. Düzgün yaşamağın yolunu tapır. Başqa insanlarla rahat münasibət qurur. Tacirdirsə ticarətində müvəffəqiyyət əldə edir. Tələbədirsə dərsində müvəffəq olur. Hansı sahədədirsə o sahədə. Bir insan mənim fikrimcə Allaha doğru düzgün bəndə eləmək məharətinə malik olarsa, onun həyatında hər sahədə müvəffəqiyyət əldə olunacaq. Çünki bəndəlik bütün bu sahələri əhatə edir. Bəndəlik deyəndə Allaha namaz qılmaq nəzərdə tutulmur. Biz dindar ola bilsək, onun yolunu tapa bilsək, o zaman bizim həyatımız səhmana düşəcək. Gənclər yəqin bunu yaxşı bilər, son zamanlar çox sayda kitablar çıxır. Hansı mövzuda kitablardır? Qərbdə və şərqdə hər yerdə. Necə uğur qazanmağın yollarını göstərir? Bilmirəm, burada oturan gənclər o kitablardan oxuyur ya yox. Necə uğur qazanmaq yollarını öyrədir, necə müvəffəqiyyət əldə eləmək yollarını öyrədir. Bir vaxt Dale Carnegie'nin kitabları çox məşhur idi, ən yaxşı satılan, alınan kitablar idi. Bir zaman çox məşhur idi. Kitabının adı nə idi, necə dost qazanmaq olar və necə insanlara təsir qoymaq olar. Müxtəlif həyatın sahələrində uğur qazanmağın yollarını göstərirdi. Bizdə də çox adamlar oxuyurdu. Mən də onun kitablarını oxumuşam bir zaman. Yəqin ki, sizlərdən də o kitabları görənlər olub. İndi də bugün bu mövzularda kitablar çıxır. Seminarlar, treninglər təşkil olunur gənclər üçün, gənclər təşkilatları üçün. Ümumiyyətlə, insanlar üçün ki, həyatda necə uğur qazanmaq onun düsturlarını öyrədir. Qaydalarını öyrədir insanlara. Ailədən tutmuş idarəçilik prosesində uğur qazanmaq. Neyniyəsən ki, bədbin olmayasan, həmişə nikbin olasan? Necə eləyəsən, özüvə inanasan? Necə eləyəsən, müvəffəqiyyət əldə eləyəsən? Bunların hamısı barədə kitablar çox sayda var və çox maraq doğurur bu kitablar. Amma mən bu kitablara diqqətlə baxmışam, əlbəttə hamısına yox, bir neçəsinə. Görürük ki, orada deyilən ən gözəl sözlər bizim dinimizdə var. Bizim hədislərimizdə, ayələrimizdə var. Fərq bundadır ki, demir İmam Sadiq buyurub. Sözün əsl mənasında elə hədislərlə onu uzlaşdırırsan, görürsən, eyni sözü deyir. Bir dənə qabağında İmam Sadiq buyurur desə, Həzrəti Əli buyurur desə, Peyğəmbər buyurur desə, elə eyni sözdür. Əlbəttə mən demirəm, onu oradan onlar götürüblər bizim dinimizdən. Onu mən deyə bilmərəm, götürüblər, götürməyiblər, yoxsa təcrübə ilə gəlib nəhayət bu nəticələrə çatıblar. Onu mən deyə bilmərəm. Amma hər halda hədislərdə deyilən həqiqətlər orada öz əksini tapır. Amma əsas fərq var. Fərq də bundadır ki, o bəhslərdə əsas insanın mənafeyi və mənfəəti təşkil olur, əsasını bu bəhslərin. İnsan mənfəəti təşkil eləyir. İnsan öz mənfəəti üçün hamını özünə xidmət elətdirməlidir. Amma din deyir ki, insan mənfəət pərəst olmasa da uğur qazana bilər. Əsas fərq bundadır. Amma qaydalar çox oxşayır bir-birinə. Dində olan qaydalardır. Həzrət Əli əleyhissalam valilərinin, yəni nümayəndələrinin birinə bir məktub göndərir. Bir elçiyə verir ki, apar bu məktubu o şəhərdə mənim nümayəndəmə çatdır. Orada da nə yazılı bu məktubda? İdarəçilik qaydaları. İnsanlara necə rəhbərlik eləməlisən? İdarəçilik hansı prinsiplərə əsaslanmalıdır? Yolda bu elçi düşür Muaviyənin adamlarının əlinə. Onu öldürürlər, o elçini şəhid edirlər. Və onun əlindəki məktubu da götürürlər. Aparırlar, Muaviyəyə verirlər. Deyirlər, Həzrət Əliyə bu xəbər çatanda iki şeyə görə ağladı, narahat oldu. Bir budur ki, elçisini şəhid elədilər, bir də budur ki, o şeylər getdi onların əlinə düşdü.
bilirdi ki, o ne məqsəd üçün bundan istifadə eləyəcək. Öz batil məqsədi üçün bu şeylərdən istifadə eləyəcək. Bizim də əlimizdə böyük sərmayə var. Mən hər dəfə, hərdən bəzi kitabları mütaliə eləyəndə adam istəyir fəryad eləsin ki, biz nə qədər bədbəxt ümmətik ki, belə bir sərmayə bizim əlimizdə ola-ola biz ondan istifadə eləmirik, başqaları istifadə eləyir, praktikada da tədbiq eləyir, nəticə də əldə eləyir, sonra bizə dərs keçir. Bu dəhşət böyük bir faciədir bir ümmət üçün. Bu əzəmətdə bir din gəlsin yas məclislərində ölü bastırmaq üçün lazım olsun, bu böyük faciədir bir ümmət üçün, bir millət üçün. Bu bəhsləri insan oxuyanda deyir ki, doğrudan da ən gözəl yolu vaxtında, zamanında göstəriblər. İndi sizlərə də bəlkə məndən daha çox o kitablar təsir qoyar ki, onu qərblilər deyir. Din adından hədis deyəndə deyir, yox, qərb alimi filan kəs də belə deyil. O daha çox təsir qoyur. Çünki nəticə əldə olunub. Praktikada tədbiq olunub, bir nəticəyə gəlib çatıblar. Biz isə ancaq danışmışıq, o da yaxşı halda. Heç çox vaxt danışmamışıq da. Ölülərimizi oxumuşuq ki, öləndən sonra eşit bunları. Öləndən sonra 100 dəfə də onu oxunun nə faydası var. İnsan doğru düzgün bəndəli eləyərsə, doğru yaşamağı öyrənəcək. Düzgün yaşamağı öyrənəcək. Düzgün Allaha bəndə olsaq müvəffəqiyyət əldə edəcəyik. Həm yaşayışdan ləzzət alacaq, həm ibadətdən, həm də uğur qazanacaq. Bu müvəffəqiyyətlər təkcə mənəvi məsələlərə aid olmayacaq. Və bu məharəti biz əldə eləsək, görəcəyik ki, dindarlıq eləmək o qədər də çətin deyilmiş. Bilirsiniz, çox vaxt şeytan bizə bəzi şeyləri çətin göstərir uzaqdan. Deyirək ki, yox, həşüsənliyidir bu çətin məsələdir. Deyirsən, filan mənəviyyət sahibi olan alim filan əməl elədi. Elə ki, deyirsən, bəs mən şeytan gəldi, yox, sən düşündür, sən çətin o, sən bacardığın şeydir. Bizim məharətimiz, bacarığımız yoxdur deyə bəzi işlərə bizə çətin gəlir. Vallah, o qədər də çətindir, yolunu bilsin. Mən vallah elan içirəm ki, siz mənə irad tutar ki, çətin deyir, bəs özün niyə əldə eləməmsən? Mən də sizin tayıq, siz də mənim tayım. Elə bir-birimizdən ayırmayaq. Əlbəttə burada yaxşılar da var bəlkə də ki, Allah bilir, Allah daha yaxşı tanıyır. Bəlkə də elə müvəffəq insanlar da var. Hər şey... Bilmədiyinsə yolunu, qırağdan baxanda çətin görsəndiyi kimi, dindarlıq Allaha bəndə olmaq da qırağdan baxanda çox çətin gəlir. Gərək meydana girəsən, daxil olasan və yolunu öyrənəsən ki, axı bu nəticəyə çatan necə çatıb, mən niyə çata bilməyim? Mən bu qədər acizəm, mən niyə bu məqsədə çata bilməyim? O yolu tapanda... İnsan üçün iş asanlaşanda bilirsən nə nəticəyə gəlir adam, baxırsan, görsən, Allah sən demə havaya əvəz verir bizə, havaya heç nəyə. Heç nəyə mükafat verirmiş, elə bir su içmək və mükafat verir. Necə su içmək asandır? İnsan yolunu bilsə, dindarlıq su içmək kimi bir şeydir, sonra əvəzində görəndə ki, Allah da əldən ayaqdan gedir bəndəsi üçün ki, sənə bunu verəcəm, bunu verəcəm, insan onda təəccüblənir. Görəcək ki, çox sadə işin qabağında əbədi cənnət verir mənə. Çox rahat, sadə bir işin müqabilində. Və əgər belə olursa, onda insanı qürur götürmür, təkəbbür götürmür. Diqqət eləyin bu sözümə. Əgər insan dindarlığın yolunu bilsə, dindarlıq insana asan olsa, o zaman insanı təkəbbür götürmür, qürur götürmür. Amma işi çətin görəndə sənə çətin gəlir, bir iş görən kimi minnət qoyursan Allaha. Və yaxud günahı tərk eləmək çətin olur, günah eləyirsən, deyirsən ki, neyini bacarmıram, üzr istəyə bilmirsən. Amma bacaranda asan olur. Asan olanda da böyük savab görürsən, insan başlayır əməlindən narazı olmağa. Gördünüz, bu bəhsin bir faydası da budur. Bu bəhsin bir faydası da budur ki, insan bunun yolunu biləndə iş insana asanlaşır deyə
insan görür ki, asan iş görüb, sadə iş görüb, ona görə heç vaxt əməlindən razı qalmır. Ona görə tövbə eləyə bilir. İmam Səccad hər gecə deyir, Ramazan ayının hər gecəsində. Açın Məfatih kitabını, baxın Əbu Həmzə Somali duası nə boyda duadır. Onu bəlkə biz ömürdə bir dəfə oxumamışıq. Heç birimiz bəlkə. Ömürdə bir dəfə Əbu Həmzə Somali duasını biz oxumamışıq. Ravi deyir, Əbu Həmzə özü nəql edir ki, İmam Səccad əleyhissalam hər gecə, Ramazan ayının hər gecəsində bu duanı oxuyardı. Niyə? Ona görə ki, dinin yolunu bilir. Dinin yolunu bilir. Görür ki, çox asan işlər görür. Allah çox mükafat verir. Özünü borclu bilir Allaha. Odur ki, gecə səhərəcən danışır, doymur. Mən borcluyam Allaha. Mən çox sadə iş görürəm, o böyük şeylər verir mənə. İş ki asanlaşdı, onda mükafat böyür adamın gözündə. İş çətin olanda bir xırda iş görürsən, Allaha minnət qoyursan. Biz niyə tövbə eləyə bilmirik? Eləmişiz, tövbə budur ki, əstəğfirullah Rabbi və tövbələ. Yox, biz tövbə eləyə bilmirik. Biz üzr istəyə bilmirik Allahdan ki, ilahi məni bağışla. Niyə yaxşı tövbə eləyə bilmirik? Ona görə ki, günahdan çəkinmək bizə çətin gəlir. Və ona görə də günah eləyəndə özümüzə bəraət qazandırırıq ki, bu çətin məsələdir deyə, məni qınamalıdır, mən neyiniyim, bacarmıram. Amma yolunu tapsaq, günahdan çəkinmək bizə asan olsa, onda bir xırda günah deyəndə naləmiz göyə uzalacaq ki, mən gör nə edim ilahi. Asan bir işi eləyə bilmədim. Məharətimiz yoxdur. Dindar olmaq bacarığımız yoxdur deyə dindarlıq bizə çətin gəlir. Çətin gəlir deyə Allah eləməsin ki, biz bir dənə yaxşı iş görək. O saat Allaha yuxarıdan aşağı baxırıq ki, gör, biz sənə filan işləri görmüşük. 2-3 dənə savab iş biz özümüzdən çıxardır dərhal. Adam başlayır tələbkar olmağa, Allahdan tələb eləməyə başlayır. Qısası budur ki, bizi niyə hərdən qürur götürür, ona görə ki, dindarlıq bizim gözümüzdə çətindir. Xırda iş çətindir deyə böyük iş zənn eləyir onu. Bir uşaq imtahanda sadə sualın cavabını verməyəndə, çox sadə, rahat sualın ki, əzbər bilir, cavabını verməyəndə başına döyür ki, gör mən necə sadə suala cavab vermədim. Onda peşman olur. Amma birdən çətin sual olanda cavab verməyəndə hamıya deyir ki, neynimə sual çətin idi. Bizim də günahımız buna bənzəyir. Biz yolunu bilmirik deyə bizə günahdan çəkinmək çox çətin gəlir deyə özümüzə də bəraət qazandırırıq. Amma o sadə sual kimi baxsaq ki, bunu bilmək çətin deyirdim. Məndə səhv oldu, mən diqqətsizlik elədim. Onda gəlir Əbu Həmzə Sumali duasını oxuyur, heç bir şeyə görə. Heç bir günah eləməyib İmam Səccad. Amma bilmirəm də hansı addımını özünə günah hesab eləyir. İnsan hər bir işin içinə daxil olsa, yolunu öyrənsə, iş asanlaşar insan üçün. Mənim kimi adam ki, maşın sürə bilmirəm, qırağdan maşın sürənlərə baxıram, deyirəm ki, gör, nə məharət var bunda. Əla bacarır bu işi. Amma onun özünü tərifləsən, o sənə gülər ki, burada bir şey yoxdur. Gəl, sən də öyrən, bir şey yoxdur burada. Bu sadə məsələdir. Necə qaz, tormuz, sükanı çevirir, surəti dəyişir. Adam hərdən deyir ki, bu insan eyni vaxtda bunları necə çatdırır. Özü bazarmır deyə, bazarana da baxır, tərifləyir onu. Amma o sənin tərifə təəccüb edir. Ona görə əleyhissalam buyurur ki, möminləri tərifləyəndə qürur onları götürməz. Çünki onlar baxar ki, sən bilmirsən, mən bir böyük bir iş görməmişəm. Bəndəlik də belədir, qırağdan çətin görsənir, amma yaxınlaşanda sadə. Bəzi adamlar var, kompüterdə sürətlə yazır. Mən bu misalları çəkirəm, siz tədbiq eləyin bizim mövzumuza. Sürətlə yazır, barmağının hərəkətini tutmaq olmur.
Sen deyirsən ki, əhsən sənəsən. Mən bir dəfə gördüm, bir mühasib idi, bir idarənin maliyyə hesabatını hazırlayırdı. O kalkulatora baxmırdı, rəqəmlərə baxırdı, əli ilə o qədər sürətlə hərəkət edirdi ki, bir dəfə də ora baxmırdı. Heç də tərəddüd eləmirdi ki, nəsə səhv eləyib ya yox. Mən ona çox təəccüblə baxırdım, amma yanında o biri mühasiblərə o adi gəlirdi. Çünki o işin əhlidirlər onlar. Sadəcə neçə dəfə təcrübə elə, sən də gir. Görəcəksən ki, barmaq qızıldan olmalıdır bunu eləmək üçün. Elə sənin barmağından dondur. Sadəcə qırağdan qalıb baxırsan, dayanıb tamaşa eləyirsən, özün üçün çətinləşdirirsən, gir meydana, sən də bu işlə bir ay məşğul ol, yolunu tap, öyrən, ən çətin işlər gəlib sənin üçün asanlaşacaq. Sadəcə məharəti əldə eləmək lazımdır. Ona görə bizlər gərək çox bədbin olmayaq. Ki mənim imanım yoxdur, mənim məhəbbətim yoxdur, mən bacarmıram, mən zəifəm, məndə filan şey yoxdur. O məhəbbət ki sənin ürəyində var, kifayətdir insan olmağa, valla kifayətdir. Sadəcə ondan düzgün bəhrələnməyin yolunu tapmaq lazımdır. O batınınızda ki sizlərin səfa var, nuraniyyət var, o elə kifayətdir, demə məndə heç nə yoxdur. Bu fikirdə olma, deyən ki, bundan düzgün istifadə edeyim. Hərdən gəlirlər, necə eləyək, Allah bizə tofiq versin, sübh namazını vaxtında qılaq. Elə bilir ki, nəsə yoxsa, sadə cavabıdır ki, biraz tez yat. Biraz az yemək ye. Əlbəttə bu məharət mövzusudur, bunlar sadə əməli məsələlərdir. Bu bugünkü söhbətimiz müqəddimədir. İnşallah gələn həftə mən deyəcəm ki, dindarlıq məharəti deyəndə nələr nəzərdə tutulur, nəyi bacarmaq lazımdır. Allah qismət eləsə gələn həftələrdə onu mən ətraflı danışacağam. Bizim problemlərimizin ən əsası bilirsiniz nədir? Bu şeyi bilmirik deyə yolunu, Allaha bəndə olmağın yolunu qırağdan bizə çətin gəlir və şeytan da çətinləşdirir insana. Danışırsan, bir qissə danışırsan ki, filan kəs filan elədi, şeytan gəlir qurağıva deyir ki, əşi, sən 200 il vaxt lazımdır sən belə olasan. Amma halbuki bəlkə bir ayın içində o şeyi sən də əldə eləyə bilərsən, yolunu tapa bilsin. Qiyamətdə dinləri hamı peşman olacaq. Eşidmişsiniz də, bu barədə hədislər var ki, qiyamətdə hamı peşman olacaq. Qiyamətin əslində bir adı da Yevmül Həsrətdir. Yəni, həsrət günü, peşmançılıq günü. Mən sizdən soruşuram, nədən peşman olacaqlar? Nəyə görə həsrət çəkəcək insanlar? Heç bunun barəsində düşünmüsünüz, nəyə həsrət çəkəcəklər? Bunu başa düşəcəklər qiyamətdə. Ki, bu iş çox asan imiş, biz eləməmişik, bunu başa düşəcəklər. Aydındır. Hamı başa düşəcək ki, sən demə bu asan imiş, mən özümə çətinləşdirmişəm. Bu həsrət günü buna görə deyirlər qiyamətə. Hamı baxacaq görəcək mənim ürəyimdə bu İmam Hüseynə məhəbbətlə mən çox yerə çata bilərdim. İş çox asan imiş, mənə çətin gəlirdi. O həsrət peşmançılıq bunun peşmançılığıdır qiyamətdə. Deməyəcək kaş imanım olaydı. O, olan iman ki içimdə var idi, pərdən ax Allah çəkəcək. Orada hər şeyi görəcək ki, nə qədər sadə imiş məsələ. O yanımızdan bizim kimlər hansı məqamlara çatıb, biz də görəcəyik ki, bu çox sadə, asan iş imiş, biz özümüzə çətinləşdirmişik, biz meydana daxil olmamışıq, biz yolunu, qaydasını öyrənməmişik deyə bizə çətin gələcək. Mən bu sözü deyirəm, Allah qismət eləyəcək də 100% qiyamətdə görüşəcək, təsdiq eləməsəm, mənə nə deyirsiniz deyim, qiyamətin günündə. Qiyamətin günündə hamımız bir həqiqəti başa düşəcəyik ki, sən demə mənəvi kəmala çatmaq, Allaha yaxın olmaq, həqiqi mənada bəndə olmaq çox da çətin deyilmiş, yolu sadə imiş. Allah bunu sadə şəkildə Quranda necə bəyan edir? La yukəllifullah nəfsən illa vüsəhə. Allah buyurur, heç kəsə daşımadığı yükü yükləməz. Sadə cümlə ilə. Mən ki sənə deyirəm bu yolu get, mən səni çətinliyə salmağa yaratmamışam. Özün özü çətinliyə salırsan, çətinləşdirirsən, sadə şeyləri qəlizləşdirirsən. Gir, öyrən, yolunu tap, yolunu tapandan sonra əməl elə, onda rahat olacaqsan. Onda nə qədər eləyəcəksən, deyəcəksin, İlahi, mən neynəmişəm ki? Kərbəla şəhidləri hər il məhərrəmdə eşidirsiniz. Niyə görə hamısı özlərini qınıyırdılar? Biz baxırıq, deyirik, bunlar görür, nə işlər görürlər. Amma hamısı axır vaxtında İmam Hüseyn ağaya baxırdılar, deyirdilər, ərəzid, bizdən razısan,
Niye? Ona göre ki mahir adamlarıydı. Yolunu bilirdiler. Bu işler onlara asan idi. Bu asan işlerin müqabilində İmam Hüseyin ağanın o kadar lütfünü görürdüler ki, gelirdi onlara o kadar hamısını ağuşuna alırdı. Ona göre deyirdiler ki, neynəmişik ki biz? Yolunu bildim belə olur. Neynəsən də görəcəksən sadəymiş. Neynəsən görəcəksən sadəymiş. Ona görə deyirlər İmam Hüseyin ağa onlara cənnətdə yerlərini göstərəndə hamısı xəcalətdən başını aşağı saldılar. Çünki görürlər iş asandı, mükafat çox böyük. Deyirlər elə İmam Hüseyin ona görə cənnətdə yerlərini onlara göstərdi ki, çox da qürur götürməsin.